Evet, taxıldan danışırsınız. Biz bugün taxıl özümüzü nə qədər təmin edirik? Bizim bugünkü yani adam başına düşen istehlak normasına göre götürdükdə biz taxılla öz tələbatımızı hardasa 65%-ə yaxın bir rəqəmlə belə deyək təmin edirik. Amma burada da təmin etmədə birbaşa siz yəqin ki, istehlakı vurğulamaq istəyirsiniz. Bəli, daha çox qidalanmasını, onun keyfiyyətini vurğulamaq istəyirsiniz. Söhbət bundan gedir. Burada da yanaşmalar biraz fərqlidir. Yəni, əslində biz elə bir məkandayıq ki, bizim qonşularımız çox böyük taxıl istehsalçılardır. Rusiya, Qazaxıstan və digər. Və bunlarda taxılın istehsalı üçün maya dəyərinin elementləri çox aşağıdır. Məhsuldarlıq bizdən aşağıdır, amma maya dəyəri də aşağıdır. Niyə? Çünki böyük ərazilərə malikdirlər, geniş texnologiya tətbiq etmək olur. Təsəvvür edən oradakı iqlim şəraitində, adını çəkdiyim yerlərdə, taxılı yalnız əkib biçməklə kifayətlənmək olar. Amma Azərbaycanda isə həmin taxılı meydana belə deyək, yetişdirmək üçün böyük agrotexniki qulluq, kiçik sahələrdən onların toplanması, belə deyək, bunun bir yerə yığılması, çoxdur bunlar əlavə məsrəflər tələb edir. Ona görə də bəzən taxılçılıq rentabelli olmur və belə halda idxala meyillilik həmin dövlətlərdən daha çox meyillilik yaranır. Bu baxımdan bəzən bizim taxılımızın belə deyək, keyfiyyətli olub olmaması barədə də söz söhbətlər bu məsələ rəvaz verir söz söhbətlərə. Amma burada bir məsələni nəzərdən qaçırmaq olmaz ki, cənab prezident taxıl istehsalına iqtisadi səmərəlilik baxımından yanaşmır. Qətiyyən buna iqtisadi səmərəlilik baxımından, buna strateji məhsul kimi yanaşır. Dövlətlərin bir-birinə sistemsiz olaraq sanksiyalar tətbiq etməsi, çatışmayan ərzaq, qeyri-ərzaq məhsulları ilə sınağa çəkməsi və bunlar məcbur edir ki, bugün biz taxıla, buğduya xüsusilə səmərəlilik və yaxud qeyri-səmərəlilik baxımından yox, məhz strateji məhsul baxımından yanaşaq və bu yanaşmada getdiyi üçün cənab prezident bizim qarşımızda taxıl istehsalının həcmini özümüzü təmin etmə səviyyəsini 100% təmin etmək məsələsini qarşımızda qoyub və bu istiqamətdə də biz işlər aparırıq. Yəni, ən yüksək keyfiyyətə malik olmasa da yaman günün taxıl olsun. Keyfiyyət məsələsi burada yenə deyirəm, istər istəməz normal agrotexniki tədbirlər görülürsə, normal toxumçuluq ənənələrinə riayət edirsə və biz buna çalışırıq toxumçuluğun artırılması, suvarma sistemləri və bu məsələ avtomatik olaraq öz yerini tutacaqdır. Keyfiyyət söhbətini mən ona görə gətirdim ki, bəzən daxildən taxıl almaq rentabelli olmadığı üçün kənardan gətirilməsi üçün keyfiyyətsizlik amili ön plana çəkilir. Burada mən yalnız bir haşiyə çıxıb sizdən sonra bir məsələni qeyd edərdim ki, kənd təsərrüfatı əməyi çox çətin əməkdir. Amma bizdə belə FAO-nun hesablamalarına görə bir rəqəm var ki, bu çətinliklə əzab hesabına istehsal olmuş çörək məhsullarında bizdə itkilərin həcmi hardasa kənd yerlərində 5%-ə qədər olsa da şəhərdə 30%-dən yuxarı və orta hesabla 25%-dən yuxarıdır və bir anlığa mən istəyirəm ki, bütün belə deyək ki, çörək məmulatı istehlakçıları bir anda düşünsünlər, onlar gündə neçə çörək alırlar və onun hansı hissəsini istehlak edirlər və bu sahədə bizim ciddi belə deyək problemimiz var. Mən istəyirəm ki, çörəyə biz çox həssas yanaşaq onun istifadəsinə, istehlakinə. Ərzaq təhlükəsindən danışanda biz özümüzü yumurta ilə, yağla, ətlə təmin etmək imkanlarımızdan da danışmalıyıq. Bu sahədə vəziyyətimiz necədir? Biz artıq belə deyək, cənab prezident bu rəqəmləri sadaladı, yol xəritəsini göstərdi, neynəməliyik. Ətlə biz artıq özünü təmin etmə səviyyəsinə yaxınlaşırıq. Belə deyək, yumurta ilə də yaxınlaşırıq. 1%, 2% orada kənar anlaşmalar var. Süd məhsullarında problem yoxdur artıq. Yağ məhsullarında biraz gerilim var. 60%-ə yaxındır burada özünü təmin etmə səviyyəsi. Amma burada da bir məsələni qeyd etmək lazımdır. Cənab prezident, bilirsiniz, həmişə maksimum vəzifələr qoyur insan bizim qarşımızda və elə vəzifələr qoyur ki, iqtisadi inkişafımızın ən belə deyək, sürətləndirilmiş halına biz nail ola bilək. Amma bir şey nəzərdən biz nəzərə alaq ki, hətta
hətta Almanya kimi, Hollandiya kimi, digər Avropanın inkişaf etmiş dövlətlərinin heç birində bütün ərzaq məhsulları ilə özünü təmin etmə səviyyəsi 100% deyil. Ən belə inkişaf etmiş Çin kimi Xalq Respublikası və digər ölkələrdə də bu və ya digər məhsullarla özünü təmin etmə səviyyəsi tamam və 100-dən artıq, digərində isə əlavə tələblərə ehtiyac duyulur. Ona görə də burada da biz bu məsələlərə bir ilin içində, iki ilin içində deyil, yavaş-yavaş, mərhələ-mərhələ nail olmağı hədəfləyirik və cənab prezidentin bizim qarşımızda qoyduğu vəzifə bir ilə, iki ilə yox, bir yaxın müddətə hədəflənmiş vəzifələrdir. Və biz buna da çalışacaq ki, əksər kənd təsərrüfatı və ərzaq məhsulları ilə özümüzü təmin etmə səviyyəsində nail olaq. Heyvandarlığın inkişafı şübhəsizdir. Azərbaycanda heyvandarlığın inkişafı mərkəzi etiraf edilir. Son hədd varmı? Yəni, haradasa dayanıb demək olarmı ki, dur. Çünki, bilirsiniz, heyvandarlığın inkişafı ekologiya artıq ciddi zərbə vurur. Mən anladım sizin sualınızı. Dağları yiyilər, öpürlər artıq. Mən anladım sizin sualınızı. Burada məsələ artıq başqa cür qoyulur. Yəni, heyvanların sayını artırmaqla yox, baş sayını artırmaqla yox. Onun genetik potensialını artırmaqla, daha məhsuldar cinslərini yetişdirməklə inkişafa nail olmaqdan söhbət gedə bilər. Adi misal çəkək, bizim ənənəvi iri boynuzlu heyvanlarımızda süt istehsalı 1 ton 200, son zamanlarda 1 ton 400-dür. Amma Avropadan gətirilmiş və yaxud süni mayalanma yolu ilə əldə etdiyimiz o yeni cins heyvanlarda bu rəqəm 8-10 minə qədər qalxa bilir. Yəni 5 iri boynuzlu heyvanı yeni cinslə cinsi dəyişdirilmiş bir heyvan əvəz edə bilər. Ona görə də burada söhbət heyvanların baş sayını, iri boynuzlu, yaxırda boynuzlu heyvanların baş sayını artırmaqdan deyil, onların yenə qeyd edirəm, genetik potensialını artırmaqdan gedir və bizim hesablamalarımıza görə bu iş artıq bizdə gedir, yaxın müddətlərdə bu işlərə ciddi vüsət veriləcəkdir. Siz təsəvvür edin, keçən il bizim heyvanların baş sayında heç bir artım olmadı, amma həm ət istehsalında, diri çəkidə, həm də süd istehsalında müvafiq olaraq 3.7% və 2% artıma nail olduq. Dediyim faktorlar hesabına. Artıq dünya praktikasında heyvanların qapalı bəslənmə sisteminə keçirilməsi praktikası mövcuddur. Yəni, adi şəraitdə heyvanlar 10-12, bəzən daha çox kilometr qət edərək, siz dediyiniz qaydada torpaqları, dırnaqları ilə, belə deyək, körlər, deqradasiya səbəb olunur, tamamilə bu torpaq istifadəsi sala düşür. İkinci tərəfdən onlar özləri qəbul etdikləri enerjini sərf edərək, belə deyək ki, nə kökəlmək üçün, nə də süd istehsalı üçün artıq onlarda enerji qalmır. Və bizim heyvanların cins tərkibini dəyişməkdə, yaxşılaşdırmaqda, həm xaricdən gətirilmə yolu ilə, həm süni mayalanma yolu ilə bu heyvanların baş sayını artırmaqda da məqsədimiz onları qapalı şəraitə keçirmək və dəyər zəncirinin davamı olaraq artıq örüşlərin, otlaqların bir hissəsini azad edərək, onların kateqoriyasını dəyişib onları yenidən əkin dövriyyəsinə cəlb etməkdən ibarətdir ki, bu sahədə də ciddi